Salam, hər vaxtınız xeyir olsun istəkli tamaşaçılar, xoş gördük sizi, etiraf sevən tamaşaçılarımız. Və inanıram ki, bu günləri efir arxasında etirafı izləyən tamaşaçılarımız əyləşərək fikirləşirlər ki, görəsən bugün etirafın qonağı kim olacaq? Siz bizi izləyin, inanın ki, bugün çox gözəl bir qonağım olacaq və xoş söhbətlər olacaq, nostalji hisslərə qayıdacaq. Odur ki, yalnız və yalnız kanalı dəyişməyin. Bugünkü qonağımı təqdim etməyə heç ehtiyac da yoxdur. Çünki onu balacadan böyüyə qədər hamı tanıyır, hamı sevir. Onun gözəl mahnıları heç vaxt yaddan çıxmır. Nəsillər dəyişdikcə, daha doğrusu gənc nəsillər yetkinlik çağına çatdıqca, yetkinlikdən axıl yaşlarına çatdıqca onun mahnıları daha da sevilir, daha da gözlənilir. Mən əlbəttə ki, yəqin ki, hiss etdiniz ki, mən kimdən danışıram. Azərbaycan və Dağıstan Respublikalarının xalq artisti Zaur Rzayev bizim qonağımız. Buyurun, Zaur müəllim. Xoş gəlmişsiniz. Salam, salam. Həmişə siz gələsiniz. Xoş gördük, minnətdaram. Necəsiniz? Sağ olun, siz necəsiniz? Yaxşı olasınız, var olunuz. Dəvətinizə görə öz təşəkkürümü bildirirəm. Tamaşaçılarımıza da axşamlar xeyir olsun deyirəm. Arzu edirəm ki, hər zaman gözəl musiqi, gözəl fikirlər onların qəlbinə hakim olsun. Zaur müəllim, mən bayaq çox gözəl qeyd elədim ki, yəni gənc nəsillər orta nəsildən əvəz olunur. Orta nəsillər, axıl nəsillər. Yer dəyişmə. Yer dəyişmə gedir. Maşallah, maşallah. Amma siz dəyişmirsiniz. Cavan qalmağınızın səbəbi nədir? Elə deyirlər, amma yox. Bilirsən, insan qocalmır ki, insanın ürəyi cavan olmalıdır. Bəli. Sadəcə insan dəyişilir, təbiət kimidir də. Bəli. Yəni, bir də görürsən, yazdı, yaydı, qışdı. İndi biz ömrün faiz fəsilini yaşayırıq. Adətən görürsən ki, filmlərdə çox böyük aktyorlar saçların qaraldır, saraldır, ağ edir. Amma təbiət özü də bir gözəlliyi verir ki... İndi ki, bu qənlərin özləri də saçların qaraldır, narahat olmayır. Amma o sizə aid deyil. Onlar qaralsınlar, aydındır da. Bu özü də bir gözəllikdir. Uca dağların başı qaralar. Və hər adama nəsib olmur. Elədir, ağardmaq üçün İlhamcan nə qədər əziyyətlər çəkmişəm mən. Gecə, günüz, yuxsuz. Onun hər bir də nəsib maşınlarda, təyyarələrdə, göydə, insanlarla təmasda, nə bilim, əziyyətli günlərin bəhrəsini indi görürük ki, bu saç ağarır. Bu da gözəllikdir də. İnsan nə qədər saça qara ola bilər? Sizi gözləməyəcək, narahat olmayacaq. Çünki əlinizdə... Mən sizin üçün bir gözə... Görürsünüz, əziz zaman qazılar. Mən bilərəm, belə şeyləri xoş deyirsən. Zahar müəllim göz bulcuğu gətirir ki, birinci özünə, sonra da bizim verilişi gözləyməsin. Uzun ömürlü olsun, ümumiyyətlə, Space kanalına gözləyməsin. Çox sağ olunuz, var olunuz ki, bizləri gətirib. Xalq arasında bir körpü qurursunuz, xalqına bizi təmaslı qoyursunuz. Əlbəttə, bunlar çox gözəldir, çox müqəddəs bir işə imza atırsınız. Çox sağ olun, Zahir müəllim. Elə sizin ifanızda oturmayaq. Mən oturacağım, amma siz oturmayın. Çünki sizin ifanızda bir gözəl mahnıya qulaq asaq, ondan sonra söhbətimizi davam edək. Aydındır, musiq. Oktay Kazıminin musiqisi, Cabir Norcun sözləri. Buyurun, buyurun.
Sağ olun, var olun. Çok sağ olun, ağzınıza sağlık. Çok sağ olun. Zahir müəllim, doğrudan da size bir söz deyim. Bu mahnının sözlerinde büyük bir hikmet var. Tamamıyla doğru. İnsan yaşlaşdıqca elə bu mahnıya qulaq asır, cavan vaxtı bəlkə də bunun mahiyyətinə varmır. Elədir. Amma elə ki, bir yaş devri var, onu keçdikcə, doğrudan da deyirsən, kimdən küsdü cavanlığı? Tamamıyla doğru. Ömrü çiçək qədər oldu. Yəni çiçək qədər oldu. Bəli, çox az olur da. Yəni, az oldu. O bir söz var, deyir cavanlıq sultanlıqdır. Doğrudan bu gözəl sözdür. Doğrudan amma da. Heyf ki, çox azdır. Cavanlıq da təsəvvürünüzə gətirin. Əgər biz 70 il, 80 il yaşayırıqsa, bunun cavanlıq hissəsi, uşaqlıq, gənclik. Haradasa 18-30 yaşa qədər cavan demək olar. Nə qədər? Bəli, 12 bəli, il, 13 bəli, il bəli, bir bəli, məsafədə yaşayırıq. Bəli, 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 elə mən də bu mahnını elə oxuya-oxuya, mən özüm də artıq yaşadı oldum. Həqiqə mənə, doğrudan mən bunu bir 30-35 ildə oxuyuram, bunu bizim hörmətli böyük müğənnimiz Zeynəb xanım bəli, ilk ifadəsi olub, bu da çox gözəl oxuyub, bəli, amma nəsə bunu mən də oxudum, bir neçə əlavələr, zatlar elədim, yəni bunu xalq da, cavanlar da sevir, insanlar da sevir. Əlbəttə, yaşlıların hamının cavanlığı olub, istər-istəməz bu mahnıya qulaq asanda insan kövrəlir. Mən arzu edərdim ki, bütün cavanlarımızın dilində bu əzbər olsun, bu sözlərə ömrü çiçək qədər oldu, sevinc oldu, kədər oldu, ne için gəldi gedər oldu, kimdən küsdü cavanlığım, yəni cavanlığın qədrini bilsinlər. Yəni biz yaşlara gələndə dönüb arxaya baxıb heç vaxt peşmanlıq hissi keçirməsinlər. Və cavan, əməl etsinlər. Bəli, əməl etsinlər. Çünki cavanlıq Allahın insana verdiyi ən gözəl varlıqdır. Var da dövlət nimətdir. Onun qədrini bilsinlər. Zahir müəllim, bu verilişin qayda qanunu belədir ki, məsəl üçün hər bir insan bu verilişdə əlbəttə ki, çoxlu sayda böyük sənətkarlarımız da gəlir. Amma bu verilişin ab-havası belədir, qayda qanunu belədir ki, hər bir insanın etirafa münasibət olmalıdır. Zahir Rzayev üçün etiraf nədir? Etiraf əvvəla mən onu deyim ki, sənət aləmində əlbəttə ki, söhbət peşəkarlığından gedir. Tək müğənnilikdən, musiqiçilikdən yox. Yəni, bax, siz özünüz də peşəkarsınız. Peşəkar kinorejissor, peşəkar aktyor, peşəkar jurnalist. Peşəkar insan gərək hər zaman özün nəzarətdə saxlayır. Bu da çox çətindir. Çoxları mənə deyirlər, mən həyatda dostlarımla olduqca həyat sevən adamam, olduqca yumor sevən adamam, olduqca, məsələn, mənim elə sözlərim var, ola bilsin ki, bəlkə artıq onlar tarixə düşüb ki, Zahir belə bir söz dedi. Bəli. Yəni, çox maraqlı, qısa və içərisində çox böyük bir fəlsəfi düşüncə olan bir söz. Yəni, güldürmək özü çox gözəldir, filan kəs ürəkdən qəş eləyib güldür. Ürəkdən gülmək ürəyin masajıdır. Bəli. Və yaxud oyun çox sağ olunuz ki, Allah rəhmət eləsin qəni-qəni, Yaşar Nuri bizim çox böyük sənətkarımız, dostumuz, mənim şəxsən. Bəli, Allah rəhmət eləsin. Siz ondan vəfat etməmişdən qabaq çəkmişsiniz.
Mən o verilişə baxanda zülüm-zülüm ağladım. Və özümü onun yerinə qoydum. Ki insan həyatında hər dəqiqə istər-istəməz o qara kölgə ki var, o səni hər zaman izləyir və hər zaman səni öz caynağını ala bilər. Və o ağlamaq məni nə qədər yumşaltdı. Və yaxud çətin bir günlərdə bir əzizin adam itirəndə deyir ki, ağla ürəyi boşaldı. Yəni, ürək gülmək içindir, deyir, nə gözəl yaraşır insana gülmək. Ürək ağlamaq içindir, baxır, necə gülürsün. İnsan özünü saxlamaq da çox çətindir. Deyir, filan kəs çox sadədəndir. Mən qırağdan ola bilsin kiməsə biraz başqa cür görüntüdə görünə bilərəm. Amma ruhən, qəlbən sadəni sadəsiyəm. Mən başqasının dərdini özümə dərd eləyirəm. Başqasının küçədə görəndə əziləndə ona imkan dairəsində əl tutmağı bacarıram. Amma sadəlik özü də çox mürəkkəbdir. Bəli, çox mürəkkəb. Yəni, onun üçün bizim, bax, görürsən, müxtədir sənətkarlarımız var, hansı ki, onlar çox azdır və onlar hər zaman özlərini qovluyurlar. Qaldı ki, etiraf etmək hər bir insan, əgər bu adamın səhvi varsa, mənim səhvim varsa, onu etiraf edirsənsə, sən Allaha yaxınsan. Bəli. Yəni, Allahın bəndəsi, sən bu işləri məndən də gözəl bilirsən. Yəni, hər birimizin içərisində bir xəta ola bilər, hər birimizin həmişə deyirik ki, nəhlət şeytana. Bəli. Və yaxud gedib müqəddəs yerdə şeytana daş atırıq. Yəni, bu şeytan bizim içərimizdədir, hər zaman bizə hücum çəkmək istəyir, bizi yoldan çıxarmaq istəyir, amma biz deyirik nəhlət şeytana. Yəni, belə məqamlar çox olub. Ola bilsin ki, mən həyatımda çox çətinliklərə yol vermişəm, bilmədən, sonradan görürəm ki, bilərəkdən eləmişəm, qeydməmişəm o şeytan əməlinə. Yəni, insan var ki, onu anlamır. Yəni, bizdə hər zaman arzu edirəm ki, bütün düşünən insanlarda Allah qorxusu olsun. Amin. Yəni, yerin göyün əşrəfi olan insan Allahdan qorxusun. Bəli. Allahdan yapışsın. Mən səhər də, axşam da, gecə də, günüz də əlim Allahdadır. Bir özüm üçün, ölkəmiz üçün, ümumiyyətlə, insanlıq üçün. Bütün dünya qaynayır. Hara gedirik, nə üçün gedirik, biridir, dekabrın 21-i budur. Mən artıq yaşamışam, 60 il yaşamışam. Bura hərdən deyirəm ki, mən oğlum deyirəm, mən bir günü, üç günü hesablasa, 180 il yaşamışam. Çünki mən çox qaynar həyat keçirmişəm, əziyyətli həsiyyətim. Yəni, o qədər hərəkətli olmuşam, indin özündə də, yəni artıq mən 180 il yaşamışam. Yəni, arxaya baxıb, amma dünyamızı istərdim ki, salamat görək. İnşallah. Ölkəmizi gözəl görək, ölkəmiz gözəldir. Ağıllı insanlarımıza kömək tuta, ağıllı, bilikli, ziyalı sənət adamlarımıza, hansı ki, onlar doğrudan böyük sənətkardır, onlara hər tərəfli imkan yaradaq, şərait yaradaq. Sizin kanal vasitəsilə, başqa kanallar vasitəsilə, dövlət səviyyəsində gözəl cavanlarımız yetişir. Əlbəttə ki, Azərbaycan xalqı götürəndə çox savadlı, çox qiymətli bir xalqdır. Yəni, cavanlarımızı hər zaman qiymətləndirək ki, onlar da həyatda müəyyən vaxtda gəlib öz yerlərini tapsın. Aha, hər bir sənətkarın işi deyir ki, zamanın nəbzini tutsun. Və bilirsiniz, siz də bilirsiniz də, elə sənətkarlar var ki, elə yaşlı insanlar var ki, özün uşaq kimi aparır. Gəlin, açıq etiraf edir, bugün etirafdır. Amma elə sənətkar var ki, ayağın yerə necə vırırsa, elə o cürdə ömrünün axırına kimi qalır və zamanını keçir, nəsil dəyişir və bütün nəsil onu o cür qəbul edir. Yəni, mən inanıram ki, siz də həmən o gözə sənətkarlarımızdansınız. Ona doğru gedirik inşallah. Və inşallah, hələ bundan sonra hələ nə yaşınız var ki, inşallah. Abim müəllimin gözəl bir sözü var, İlham. Elə bax, sizin bu dediyi sualın bir cavabı. Həqiqə mənada insan gərək yaşa dolduqca istər-istəməz səs kökdən düşür, nə bilim, görüntü dəyişir, yəni əvvəlki təravətdə olmursa, bu təbiidir. Amma bizdə görürsən, elə sənətkarlar var, Habil müəllim deyir. Onun üçün deyir, Zavur, səni çox istəyirəm ki, hər zaman yeri bilirsən, hər yerdə istəmirsən, can atmırsan oxumağa, məclislərdə mi deyək, orada mı deyək, görüntü üçün özü efirdə, necə deyim, qabağa atmırsan. Deyir, bizdə elə sənətkarlar var, artıq yaşı keçib, 70-dən yuxarıdır, səs kökdən düşüb, görüntü dəyişilib. Tamamilə bambaşqa bir aləmdədir. Bəli. O keçmişdə gözəl oxuduğu, o gözəl əsərləri də indiki efrə çıxmağı ilə hörmətdən sayılır. Bəli, bəli. Doğrudan da, doğrudan da. Gözəl bir sözdür də. Gözəl, gözəl. İnsan göründüyü kimi görün. Bəli, bəli. Nə vaxt istəsən, gördün ki, səsin sözünə baxmır, görüntün görünmür, səni qəbul eləmirlər. Onda çəkil. Çıx söhbət elə. Çıx söhbət elə. Oxuma. Oxuma. Çıx söhbət elə. Onda belə elə. Və yaxud oxu danışma. Burada bizdə ikisi də çətindir. Məsələ ondadır ki, bizdə həmin çox danışırlar.
həm də çox oxuyurlar. Habil müəllimin sözü, Habil müəllimin o adı çəkiləndə istər istəməz mənim üzümdə təbəssüm yaranır. Allah onu əski eləməsin, ona uzun ömür versin və Habil müəllim buradan öpürəm sizi, bağrıma basırıq və bütün Space-in kollektivi adından sizə salamlar deyirəm. Hələ yeri gəlmişkən, bizim müxbirimiz Habil Əliyevdən, Respublikanın xalq artisti, gözəl kaman ustadımız Habil Əliyevdən müsahibə götürüb sizin haqqında. Gəlin ona da qulaq asaq. Sağ olsun Habil müəllim, əzizimizdir, aqsaqqalımızdır, mənim də müəllimim olub, mənim də üstümdə əməyi var, zəhməti var. Hələ mən 18 yaşım olanda filarmoniya səhnəsində oxumaq, konsert vermək hələ-hələ buraxmazdılar. Amma Habil müəllimlə mən bir adlini, bir şöybə o, bir şöybə mən çıxış edirdim. Azərbaycanın elə bir kəndi, elə bir rayonu olmayıb ki, o kişi ilə gedib biz toylarda çörək qazanmayaq. Yəni, zəhmət olub üstümdə, Allah onu qorusun. Amin. Bir gündə Zaur cavan idi, gəldi Zaura mən fikir verdim oxumaqına. Gördüm, Zaur heç birinə bənzəmir. Zaurun özünün özünə məxsus tamamilə başqa bir yolu var. Özü də yaxşı yoldur. Heç kim oxuya bilmədiyi yoldur. Çünki Zaur oxuyandan sonra da onu heç kim yamsılaya bilmədi. Zaur yolunu oxuya bilmədi. Həm çətin yoldur, həm şirin, həm yaxşı, həm vacib. Ona görə çox sevindim. Zaura qulaq asdım, Zaurla yanımda kim idisə oxuyan var idi, mən o vaxtı, cavan vaxtı toylara gedərdim. Ondan sonra mən həmən oxuyanla uzaqlaşdım, Zaurla başladım bir yerdə getməyə, işlədim bununla. Çox da razı qalırdım, hansı məclislərə getirdiksə, gedirdiksə, çox bəyənirdilər, ondan da sevinirdim mən. Özü də çox talantlı oğlandı. İmumiyyətcə, Zaur, onu demək istəyirəm ki, indinin özündə də başladığı gündən bu günə qədər, sənətə başladığı gündən hələ heç kimin yamsılamayıb, heç kimin yolunu oxumayıbdır. Amma bütün oxuyanlar, hamısı, rəhmətli Xanş üçün, məsəl üçün, İslam Abdullayevin yolunu oxuyurdu, ondan öyrəşmişdi. Ondan sonra Zülfat Gözəlov rəhmətli Ələsgər Abdullayevin yolunu oxuyurdu. Mütəllim həmçinin. Bizim böyük sənətkarlarımız hamısı belə-belə özlərindən böyük sənətkarların yolunu davam etdiriblər, oxuyublar. Amma Zavurda bu olmadı. Tamamilə özünə məxsus bir yol seçdi. Bu özü çox çətin, çox da vacib bir işdir ki, Zaur bu işi gördü, seçildi ta bugünə qədər də həmən özünə məxsus yolundan oxuyur və tamaşaçıların da sevimlisidir. Daha doğrusu mənim də çox, özümün də çox sevimlimdir. Yaxşı sənətkarımızdır Zaur. Xasiyyəti də ki, necə deyim, çox müasir o adamdır. Həssas adamdır, hər şey çox tez başa düşən. Deyərəm, olduğu məclisdə bəlkə bir sözü hamıdın o tez başa düşür, ona reaksiya verir. Həssaslığı çoxdur, çox. Bütün yoldaşlar da onu xətirli istəyir. O qabiliyyət də var ki, onda hamıya özünü sevdirə bilir, istədə bilir. Həm sənət yoldaşlarına, həm də xalqa. Sizə də təşəkkür edirəm ki, əziyyət çəkmişsiniz, gəlmişsiniz. Zaur haqqında müsahibə aparırsınız. Ona görə də sizi də Allah saxlasın ki, belə sənətkarlarımız üçün həmişə əziyyətiniz itməsin, əziyyət çəkəsiniz. Bu xalqımızın yolunda, haqqında Zaur necə sənətkar olubdur? Onu çatdırasınız xalqa. Təşəkkür edirəm sizə də.
Gördünüz mü? Bak, karifi bir sənətkarın gözəl sənətkar haqqında söylədiyi. Habib müəllim, buradan öpürəm sizi. Sağ olsun, var olsun. Şərqiyə xanım, öpürəm sizi. İnşallah bu yaxınlarda gələcəm sizə. Amin, amin. Allahın köməkliyi ilə. Var olsun Habib müəllim, yaşasın Habib müəllim. Öz sağlığında heykəlin qoyub, adında musiqi məktəbi var. Bəli. Adında küçə var. Bax, indiyə qədər bizim bu qədər sənətkarlarımız arasında yeganə bir sənətkardır ki, sağlığında heykəli qoyulmuş bir sənətkar. Allah onu canı sağ eləsin. Mən həmişə deyirəm, Habil müəllim, siz kamanda ağladırsınız, amma sözlə güldürürsünüz. Amma sizə bir söz deyim də, onun o sağlığında o musiqi məktəbinin açılması, düzdür, birinci dövlətimiz sağ olsun, ona gözəl qiymət verir. Amma Şərqiyə xanımın böyük əməyi var. Mütləq, Şərqiyə xanım onu məcbur eləyir. Ağdaşa getməlisən, görüş keçirməlisən. Şərqiyə xanımın doğrudan da əməyi çoxdur. Allah, Allah can sağlığı Allah versin. Allah var eləsin, bəli. Zahir müəllim, elə madam ki, Habil Əliyevdən biz müsahibə götürdük, gəlin elə müsahibələrimizi tamamlayaq. Ondan sonra başqa öz suallarıma başlayayım. Necə məsələ? Bu günləri sizdən, sizin haqqında, Respublikamızda öz sözün demiş, gözəl alim, fitri istedada malik olan alim. Mən o alimi, inanın ki, o alimin qarşısında baş əyirəm. Yəni, bizim gözəl dinşunas alimimiz, çox görkəmli akademikimiz Vasif Məmmədəliyev. Şərq dünyasında bəli, çox bəli, sevilən. Çox sevilən və Quranın tərcüməsində böyük əməyi olan əzizimiz Vasif Məmmədəliyevdən müsahibə götürmüşük. Buyurun ona, onu da dinləyək, ondan sonra söhbətimizə davam edək. Zauru mən ilk gənclik illərindən tanıyıram. O mənim qardaşım Vamiklə bir yerdə kitabxanaçılıq texnikumunda, sonra Bakı Mədəni Maarif texnikumundalar, bir yerdə oxuyublar. Və Zaur çox bizim evimizə gedib gələn adam olub. Bizim ailədə Zaura qarşı çox gözəl münasibət olub. Mənim valideynlərim Zaura da valideyn münasibəti bəsləyiblər, bir oğul kimi. Yəni, bu hamısı Zaurun o yaxşı cəhətlərinə dəlalət edir ki, Zaur özünü o qədər yaxşı göstərib ki, onu ailənin üzvlərindən ayırmayıblar. Zaur çox tərbiyəli, böyük, kiçik bilən, hələ gəncliyindən axsaqqal ağbirçək qulluğunda durmağı bacaran bizim sənətkarlarımızdan biridir. Zaur çox gözəl muğam ifaçısıydı mənim yadımdadır. Sonra Asif Zeynallıya daxil oldu musiqi texnikumuna. Orada Hacı Baba Hüseynovun bizim gözəl muğam müəllimimiz, onun tələbəsi oldu. Bir müddətdən sonra Xan Şunskinin, ölməz xanəndəmiz Xan Şunskinin o sinifində oxudu və muğam sənətinin incəliklərinə bir daha qeyd edirəm, Hacı Baba Hüseynovun və Xan Şunskinin dəstlərində yerəndi. Zaur çox gözəl muğam ifaçısı idi. Mən Zaurun toylarda demək olar ki, əsas dəstgahları oxumağını görmüşəm. Onun Rastı, Şuri, Zabul Səgahı, Mahuri, Bayət Şirazi, çox gözəl oxuyardı Zaur bunları. Elə gözəl onun orta səgahı var idi. Və hətta bir ştirixi demək istəyirəm ki, bizim böyük sənətkarımız Azərbaycan muğam sənətinin ən görkəmli ustadlarından biri Əhməd Bakıxanov xəstə olanda Zaur onun yanında səgah oxuyub, onun üçün Vamiklə bir yerdə olublar, qardaşımla. Əhməd Bakıxanov orada ağlayıb özünü saxlaya bilməyib. Əlbəttə, Əhməd Bakıxanovu səgahla ağlatmaq hər adamın işi deyil. Amma çox təəssüf edirəm ki, Zaurun bu bir muğam kimi bir dəstgah şəkilində onun bu zapisləri qalmayıb. Yəni, toylarda el şənliklərində oxuyub, gedib bunları bu lentə yazdırmayıb. Mən belə hesab edirəm ki, Zaurun bax, məhz o muğamları, o dəstgahları lentə yazdırmamasının nəticəsində biz çox gözəl bir muğam ifaçısını izlədirlər. Bugünkü o tam şəkildə muğam oxuyanı biz görməmişik. Amma mən bir daha qeyd edirəm və Zaur sənətini sevənlər Zaurun vaxtı ilə bütün muğam dəstgahlarını, əsas muğam dəstgahlarını mayəsindən başlayıb ta kulminasiyasına sonuna qədər oxuduğunu şahid olublar. Çox gözəl boğazları var idi Zaurun, çox qəşəng. Yəni xanəndə görmüşdü də, Hacı Baba kimi ustadı görmüşdü, Xan Şunski kimi müəzzəm, böyük, əzəmətli bir sənətkarı görmüşdü. Muğamın sirlərini bunlardan öyrənmişdi. Zaur həmişə öz üzərində işləyən, çalışan bir xanəndə olub, o bildiyi ilə kifayətlənmir. Həmişə görərsən ki, kimisə
sənət bilicilərindən, şeir, poeziya bilicilərindən bir şey soruşardı, öyrənərdi. Müəyyən şeirin vəznini, bunun hansı muğama daha yatımlı olması. Bax, bütün bunlar əlbəttə xanəndədən səslə bərabər tələb olunan keyfiyyətlərdir ki, bunlar da Zaurda kifayət qədər var. Və mən çox sevinirəm ki, Zaurun bu sənəti ailədə də var artıq, ailəyə də sirayət edib. Və eşitdiyimə görə bu yaxınlarda oğlu Azər, ölməz bəstəkarımız Fikrət Əmirovun Sevil operasında Balaş rolunda çıxış edəcək. Mən bunu eşidib çox sevindim, çünki Azər də çox istedadlı gəncdir, onun çox nadir, gözəl bir səsi var. Və bizim elə hesab edirəm ki, vokal gələcək, yaxın gələcəkdə vokal ifaçılığımızda öz sözünü deyən müğənnilərimizdən biri olacaq. Yəni, bu istedad itmir, bu gen yox olmur, bu gendən genə keçir və bugün sevinirəm ki, Zaurun ocağında onun sənətini davam etdirən Azər kimi bir sənətkar yetişib. Çox gözəl. Zahir müəllim, gəlin açıq etiraf edək ki, siz özünüz də böyük sənətkarsınız, amma böyük insanlar da sizin haqqınızda çox gözəl fikirlər dedi. Elədir, əlbəttə ki, bunlar böyük bir zəhmətin bəhrəsidir. Vasim müəllim bizim hamımızın əzizidir. Vasim müəllim demək olar ki, mənim üçün çox əziz doğma insanlardan biridir. Hələ bunun elmi fəaliyyəti dursun bir kənara. Elmi fəaliyyəti əlbəttə ki, ümumi bəşərdir, xalqımızın, millətimizin fəxridir, qənimət insandır. Onun gözəl tembiri, onun gözəl diksiyası, onun gözəl çıxışı hər zaman adamı stresdən götürür. İnsan özünə qayıdır, insan təmizlənir. Onun səsi bir psixoloji, insan psixologiyasını rahatlayır. Bəli, Vasim müəllimin bir vaxt toyunun da müğənnisi mən olmuşam. Yəni, doğrudan. Valla, bu da belə olur. Bu həqiqət, Allah atasını Məmməd Əli müəllimə rəhmət eləsin. Mən Kürdaxanı kəndində 70-ci illərdə 18 yaşım vardı. Orada Bahar Xalq Çalğı Alətləri Orkestri vardı, ansambli vardı. Onun rəhbəri Vasim müəllimin qardaşı, bizim əməkdar artist Vamiq idi. O da mənim tələbəlik dostumdur. Biz çox yaxın insanları, əlbəttə ki, Vasim müəllimin də bu sözləri insanı mənim də ruhlandırır. Allah onu var eləsin. Gün olsun evlatlarının toyunda iştirak edir. Amin, amin. İndi bak, bir oğlanın da, bir dünya çempionunun da Azəri deyirsiniz. Hə, sözü sizi daha da ruhlandıracaq. Elədir. O da sizin oğlunuz Azərdir. Elədir. Görək, sizin haqqınıza nə danışacaq? Görək də. Baxaq, görək. Olanı deyə bilsə, yaxşıdır. Qoy, görək. Zaur Zəyev elə bir insandır ki, mənə hər bir zaman dəstəkdir, dostdur, atadır. Yəni, hər bir işimdə hər zaman mənə düzgün yol və məsləhətlər verir. Bizim bugünkü verilişimiz Zaur müəllimin fəaliyyətini, sənətini, həyatda qazandığı nailiyyətləri əhatə eləyir. Eyni zamanda biz də bilirik ki, siz də öz nailiyyətlərinizlə, imza atdığınız uğurlarınızla cəmiyyətimizin bir qədər diqqət mərkəzində olan gənclərimizdənsiz. İstər idman sahəsində, istər musiqi sahəsində kifayət qədər özünüzə aid olan uğurlarınız var. 16 yaşında çempion olmuşsunuz, bütün rəqiblərinizi məğlub edərək və xüsusilə vurğulamaq lazımdır ki, sizin məğlub etdiyiniz rəqiblər sıradan birisi deyil, düşmən ölkənin nümayəndəsi, düşmən millətin təmsilçisi olan erməni də olubdur ki, siz onu məğlub edərək bütün Azərbaycana böyük bir fəxir, qurur, sevinç hissi yaşatmışsınız. Xahiş eləyərdim ki, sizin bu idman uğurlarınız barədə də biz bilirik, bir də eşitmək sizin öz dilinizdən bizə çox şadlardır. Çünki özünüz heç vaxt bu barədə təvazükarlıq edib danışmırsınız. Necə deyərlər, erməni idmançısı ilə mən 2005-ci ilin dekabrın ayında görüşmüşdüm. Bu Avraziya çempionatı idi. Mənim yadımdadır ki, mən atama zəng elədim, söylədim ki, mən artıq finaldayam. Dedim, bəs rəqibim erməni idmançısıdır. O mənə dedi ki, yəni, məğlub olsan evə qayıtma yana. Yəni, belə anlar var idi. Mən də təbii ki, bizim düşmənlərimizdir. Əlimdən gələn etdim. Son gücümü də, necə deyərlər, son gücümdən döyüşdüm və qələbə qazandım.
idmanın ağır növü hesab olunan döyüş növündə, eyni zamanda da sənətlərin incəsi olan incə sənətdə də eyni zamanda böyük uğurlar qazanmağın arxasında sözsüz ki, Zaur müəllimin tərbiyəsi, verdiyi nəsihətlər, onun sizin üzərinizdə bir valideyn kimi çəkdiyi zəhmətlər dayanır. Mən sizdən xahiş edərdim ki, bax bu Zaur müəllimin çəkdiyi əziyyətlər, bu zəhmətlər, nəsihətlər, verdiyi tərbiyə, ümumiyyətlə rolu haqqında siz özünüz danışasınız. Bilirsiniz necədir, mən uşaqlıqdan, göz açandan bəri hər zaman evimizdə musiqi olub. Amma ki, insan var ki, elə sənətçilər var ki, deyirlər ki, kariyera hər şeydən vacibdir, öndədir. Mənim atamda təbii ki, kariyera heç vaxt ailədən üstün ola bilməz. Çünki mən görürdüm ki, bizə ayrılan diqqət hər zaman sənətdən üstündür. Çalışırdı ki, həm sənətdə də uğurlar olsun, həm ailədə də hər zaman mənlə belə necə deyirlər, təkbətək danışırdıq. Təbii ki, anamın da böyük əməyi var bizim üzərimizdə. Hər zaman necə deyirlər, qardaşlıq da eləyib, atalıq da eləyib, dostluq da eləyib və əgər mən bu günləri məmnuniyyətim varsa, mən atama borçluyam bunu. Çox gözəl. Sizə bir söz deyim. Ata üçün ən böyük uğur odur ki, cəmiyyətə tərbiyəli, cəmiyyətin qədrin bilən, cəmiyyətə yararlı evlat böyütsün. Bax, elədir. Bu ən gözəl etiraf oldu. Elədir, sağ olunuz. Var ən gözəl etiraf bax budur. Elədir, elədir. Çox sağ olunuz. İlham, göz qabağındadır. Doğrudan uşaq böyütmək, tərbiyə eləmək çox çətindir. Çox çətindir. Ola bilsən, insan əvvəllərində, balacalıq vaxtında bir o qədər hiss eləmir. Bəli. Ələl xüsus indi bu müstəqillikdən sonra, bu bütün dünya açılandan sonra oğlan uşaqların, qız uşaqların, yəni bunları tərbiyə eləmək, indi hərdən deyirlər, görürsən falan şey oxumadı açıqda, amma mən bəlkə də sənətdə mən 40% hərəkət eləmişəm, onun 60%-ın evlatlara, yəni ailəyə, qohuma, aqrəbiyə mən həsr eləmişəm. Yəni mən çox şadam ki, Azər mənim oğlum çox gözəl bir düzgün yoldadır. O dünya çempionu, Tiblisdə Evraziya çempionu oldu, ermənini vurdu. Sonra bizim hörmətli Adil Əliyev var, millət vəkili, Kimboks Federasiyasının sədri də əziz dostumdur. Yəni bu getdi Afinada Azərbaycanın bayrağın kimin qaldırdı. Çox, yəni əvvəlində çox zəhmət keç böyüyüb. Elə o biri qardaşı da elədi. Və indi də sonunda çox böyük bir vokal oxuyur. Oğlum olduğu üçün demirəm, evladım olduğu üçün demirəm. Azərbaycan üçün çox böyük bir gələcək olan bir gəncimizdir. İtaliyada oxuyur. Yaxşı uğurlar var. Azad.
saçlarda tel azattı. Bilirsiniz bu nədən asılıdır? Bu nədəndir? Bu hamısı o kürün suyunu içməkdəndir. Hə, o kürün suyu bərəkətdir də. Mən bir şey dedim, bir şey yadıma düşdü. Sən də kürü çox sevirsən çünki. O sudan içmişsin axı. Kür quraqlısan. Qoy bir dənə söz deyim Zarif müəllim. Deməli əziz tamaşaçılar, qoy hamısı bu etirafı da mən edeyim də. Mən demək olar ki, gəl açıq etiraf eləyək ki, uşaq idim. Onda bilirdik ki, bizim Şirvan tərəfdə ac qabıl, Şirvan deyəndə ac qabıl, o köhnə əl bayramlı indi Şirvan deyirlər, Sabirabad, Səlyan, nə bilim, hamı. Demək olar ki, orada dəvətnamələrə yazılırdı ki, toyu idarə edir Zaur Rzaev. Və bilirdik ki, Zaur müəllim gələcək toya o qədər millət yığılırdı ki, o qədər millət yığılırdı Zaur müəllim də. Laçın bir oğlan idi, göyçək bir oğlan idi. İndi olmasın. İndi, yox, elə indi də var. Yəni, bütün millət onun səsinə, onun, necə deyim, avazına, onun mahıllarına zarmə. Gən açıq itiraf edək ki, valla, o bir ayın, bir ayın, bəlkə də o kalendarda yer olmazdı, inanmıram. Çünki hamı istəyirdi ki, Zaur müəllim olsun o toyda. Elədir, elədir. Min şükür ki, yəni bu günləri biz gördük. Bəli, bəli. Çox böyük əziyyət çəkdik. İndi çalıb oxumağa nə var, səsini də ora, qoyursan ora, 3 saat oxuyursan. Yadıma gəlir ki, elə bir toyda işıqlar söndü və siz, siz uslitirsiniz. Bəli. İşıqsız canlı-canlı Zaur müəllim neçə saat oxudu? Elədir. Mən o hələ də yadımdadır. Yəni ki, kürün suyu şirin olur, ay Zaur müəllim. Onun üçün indi mənim yadımda bir şey var. İlham, çox sağ ol, bunu dedin. Mənim keçmişimi biraz qaldırdın, yaxşı hisslərimə toxundun. Demək ki, mən 67-ci ildə indiki Mədən Marif Texnikonu qəbul oldum. 3 il oxudum, sonra 69-cu ildə İndiki Asəf Zeynalda musiqi məktəbinə sənədimi verməkdən qabaq öncə. Çünki 18 yaş gərək tamam olsun ki, səslə problem sənəd götürülsün. Amma mənə rəhmətli Əhməd Bakıyanov qulaq asdı bir gün qabaqdan. Atam zat xaric elədilər bunlar. Mən də balaca boy arıq bir oğlan edim, belə saçlı bunlar. Nəyəsə, nə oxuyacaqsan, çahar gəl, nə dərə başladınca yuxarıdan Mənsuriyyədən bunlar. Gəldim, bu kişi belə açıqın altında mənə baxdı. Qaydı, haralısan sən? Dedim, əl bayramlıdır. Yəni, Hacı Qabulovat ikisi deyil. Bəli, əl bayramlıdır. O kür quraq, dedim, bəli, kür, bərəkətli kür elə. Uşaqlığım orada həmişə balıq tutmaqla keçib falan, göldə falan da. Hə, dedə balıq, bu səs səndə necə qalıb? Bu kürün suyunu inək də içir, camış da içir, insan da içir. Olar ya, amma bu səslə o kürün suyu yerə qalmadı. Ona görə icazə verir, bir ana kür oxuyayım. Ana kürdən mənim sevimli əsərim deyil, Cahangir Cahangirovun, böyük dahinin. Mən bütün gəncliyə cavanlarımızı arzu edirəm, belə mahnılar oxusun. O gündəlik buterburat mahnılardan yox, gəldi, getdi, gəldi, getdi. Yəni, böyük əsərlərə imza atmaq lazımdır. Deməli, kürün suyu vitamin C-dir. Bəli, vitamin C-dir. Ana kür oxuyayım, əlbəttə ki, Cahangir müəllimin də Allah ruhunu şad edəsin. Amin. Bir gelin
Bravo. Siz məni uşaqlığa qaytardınız. Bizim evimiz Kürün qırağındaydı. İndi də Şirvan şəhərində, deməli Allah ölənlər üzrə rəhmət eləsin. Allah rəhmət eləsin. Atam dəfn olunub o dağın üstündə. Allah rəhmət eləsin. Mən hər onun məzarına gedəndə belə məzarının önündə dayanıram. Kür vurulur, bax belə vurulur, gedir. Və mən demişəm ki, mən dünyamı dəyişəndə, mən də bax burada bastırarsınız ki, o kürü görənəm. Doğrudan da, çox inanın ki, çox gözəl mənzərəsi var, gözəl mənzərəsi var. Amma inanın ki, necə deyim, sizlə söhbət elədik, hələ sorğulara qulaq astıq, bir də gördük gözəl mahnılar, xoş xatirələr, nostalji hisslər, bir də gördük ki, artıq verilişin vaxtına gəldik. Bir bizim qızıl qutumuz var, buradan suallar çıxır, bir, o sualları sizə deyək. Bu suallara zəhmət olmasa, cavab verin. Necə ki, həməşə. Deməli, bura etirafdır da. Bəli. Biz, yəni, karife sənətkarlarımıza hərdən ürəyimizdən keçən bir sualı verə bilərik də. Siz həmişə Dilbərin mahnısını oxumuşsunuz. Sizin Dilbər adlı sevginiz olub ya yox? Olub. Doğrudan? Olub, bəli. Sizin etiraf. Yəni, deyirsən, sevgisiz olmur. Yəni, ola bilsin ki, o gənclik, o cavanlıq bir sevgisidir. Gəlir, aynı uçur, gedir. Bəli, amma mən deyim ki, o mahnını mən 70-ci illərdə oxuyanda 18 yaşım vardı.
təsəvvürünüzə gətirin ki, o dövrdə Qədir Rüstəmov sona bülbüllər oxudu, o birinci, sonra mən Dilbərim oxudum, sonra Niyaməddin Musayev Şahnaz sözü və ilaxirə. Yəni o dövrdə belə mahnılarla gəlirdin, o mahnı mənim artıq 44 dildi, yoldaşlıq idi. Və o dövrdə nə qədər Dilbər adında qızlar vardı, hamı məktub yazırdı. Yəni bu mahnı o qədər gözəl, o gəncliyin sevdiyi bir mahnıdır. İndi biraz dəyişilir zaman, indi hamı ritm istədi, deyir ki, qaba oxumağa qulaq asırdılar. Ki, sən oxu, mən qulaq. İndi deyir, sən oxu, mən oynayayım. Oxumağa oynamazlar. Ay, sağ olun. Düzdüm, oxumağa oynamazlar. Əksinə, ne eləyəsən, indi oxumağa oynayırlar. İnşallah onun da bir sonu olar. Zarməl, bəlkə Dilbərimdən bir balaca zümzümə eləyəsən. Azacıq zümzümə. Elə bir oturduğumuz yerdə nəsə zümzümə. Dilbərə dedim ki, gələrsən bizə. Sürməni çəkərsən, oxumar gözəm. Dilbərim, dilbərim, xallı dil. Yəni, Dilbərə göndərdim qızıldan qayçı, üstünə yazdırdım, mən sənə elçi. Dilbərə göndərdim qızıldan qaşıq, üstünə yazdırdım, mən sənə aşıq. Yəni, bu o qədər gözəl, mən onun arasında muğamzat toxumuşam. Yəni, bax, belə mahnılar görürsünüz ki, zamanlar keçir, xalqın əmişə yaddaşıdır. Gördünüz, əsil sənətkar etirafı. Olub, elə bir şey olub. Əziz tamaşaçılar, görürsünüz, bax, sizin internetə gələn suallarınızı biz bu qızıl qutuda yerləşdirdik və sənətkarlarımıza veririk. Bax, bu da sənətkarımızın düzgün etirafı. Zahar müəllim, bugünkü Zahar Rzayev olmaq üçün kimə minnətdarsınız? Əlbəttə ki, köydə Allah yaradana, əlbəttə mən bir söz deyim ki, hər bir insanın üzərində Allahın nəzəri var. Amma mənim 60-dan yuxarı yaşım var, amma istədiyim vaxt öz səsimdən oxuyuram. Amma elə ki, görürsən, bir balaca nəsə səsimdə oyuntu varsa, olsa çəkilərim. Yəni, danışaram daha doğrusu. Danışmağım mənim oxumağımdan yaxşıdır. Oxumağımdan yaxşıdır. Yəni, hər şeysin Allaha minnətdar olmalı. Yəni, bunu Allah verir mənə. Yəni, onun üçün də mən heç bir şeylə məşğul olmadım bu yaşıma qədər. Yalnız və yalnız oxumağımla məşğul oldum. Nə əldə eləmişəm, bu səsim nə eləmişəm. Min şükürlər olsun Allahıma, uca Allahıma, Rəbbimə ki, mənə gözəl ailə verib, tərbiyəli evlatlar verib. Yəni, rahat yatıram, ya rahat dururam. Çox böyük dostlarım var. Aşağı, orta, yuxarı, hər təbəqədə. Və böyük sevgi, məhəbbət sahibiyəm, böyük ehtiram sahibiyəm. Əlbəttə, buna görə Allahıma minnətdaram. Yəni, məni o qədər nəfs verməyib, o qədər, nə bilim, paxıllıq verməyib. Hamının uşaqla uşaqam, böyüklə böyüyəm. Hər zaman istəyirəm ki, vətənim, ölkəm, bayrağım ucalsın, millətimiz ucalsın, cavanlarımız bir-birindən sabatda olsun. O getdi, mən qalım deməsin. Ona münasib fikirdə sabatlansın. Elmlənsin. Yəni, indi dünya açıqdır. Qabaq bir kanal vardı, 5 nəfər, 3 nəfər oxuyurduq. İndi nə qədər kanal var, imkanım var, savadım var. Uçağa bilet alırsan, get Almanya, oradan get Fransaya. Yəni, bax, bunlar hamısı elmlə, savadla tənzimlənir. Ona görə əlbəttə ki, Allaha, Rəbbimə ki, o yeri yaradıb bizim üçün bu qədər gözəl nimətlər verib, bu qədər gözəl görüntülər verib. Biz də buna görə əlbəttə yalnız və yalnız Rəbbimə şükür eləməliyik. Zahir müəllim, əgər kariyeranızı tərəziyə qoysanız, tərəzinin bir gözünə kariyeranızı, bir gözünə ailənizi qoysanız, hansı ağır gələr? Yəni, ailəni tutardınız, yoxsa kariyeranı? Əlbəttə, ailəmi. Yaşdaşmısınız onun üçün deyirsiniz, yoxsa? Yox, mən elə həqiqi, indi görürsən ki, insan var ki, adətən sənət adamlarında laf elə keçmişdən götürür, böyük sənətkarlarımız hamısın, özlərin sənətə fəda ediblər. Amma bu bir tərəfdə görürsən ki, yarımçıq qalıblar. Amma mən elə gənclik illərimdən, ağlım söz kəsəndə, yəni mən uşaqlarımla olmuşam, ailəmlə olmuşam. Həm onların anası olmuşam, həm atası olmuşam, həm bazar komunları olmuşam. Yəni bu cür mən tərbiyə almışam, həqi mənədir. Əlbəttə, ailə mənim üçün çox müqəddəsdir. Hələ imkan var, vaxt var, Vasim müəllim düz dediyi.
Muğam da oxuyarıq. Yəni buna sadəcə bir balaca insan yaşlandıqca bir balaca necə deyim, o tənbəllik də deyil, sadəcə o bir məqam da eləyərəm, eləyərəm deyirsən, amma biz də Azərbaycanlıq da eləyərəm, hər şey eləyirik, hamısını da vaxt tapdırırıq, amma görürsən bu işlə bir balaca axsayırıq, amma onu da zamana buraxaq, elə başa düşürəm ki, bir gün elə sizin kanalda bir qabalına gəlib oturacağım. İnşallah, inşallah. Mən inanıram ki, o da olacaq. Onu oxuyacağım və özü yüksək səviyyədə. İnşallah. Zahir müəllim, sonuncu qızıl qutudan, sehirli qutudan sonuncu sualım. Zahir müəllim, gəlin açıq etiraf edək ki, o vaxtı cavanlığınızdan siz el şənliklərinə gedmişsiniz. Bəli, bəli. O vaxtdan, o vaxtdan bu vaxta kimi həmən o el şənliklərinə sizi qədər toylarda qazanan olubmu? Sırf etiraf. O devirin, bilirsiniz, o devirdə pul çox idi, almağa heç nə yox idi. Amma çünki siz yaxşı pula gedirdiniz o vaxtda. Ayda biz 30 gün, Habil müəllim demək. Bəli. Habil müəllim bir də gördün, deyirdi, 5 lirə köynək götür, 8 lirə mayka götür, falan götür, falan götür. Yəni, xalq belə idi, 2 ay qabağdan Sabirabada toya gedirdi, gəlib Əl Bayramında Mosta bizi qarşılayırdılar. Bəli. Yəni, o qədər sevgi, məhəbbət vardı. 30 gün oxuma Habil müəllim öldü, elə axırda özü deyirdi, Zavar, bu sənət belədir də oğlum, elə onun bunun qapısında böyüyəcəksən. İndi oğlum bunun qapısında böyüyəcəksən. Bir ücü Krasnovodsk, bir ücü Tiblis, bir ücü Ermənistan, bir ücü Taşkənd haralara gedib çıxamırdı. Pul da çox bərəkətli pul idi. Verilən pulu da demirdilər haramın olsun. Bəli. Dediyindən də çox yüksək səbəbdir. Çünki fonoqramsız oxuyurdu. Yəni gördə canımızı qoyurdu bu da. İndi yenə deyirdim, oxuyurdu, qulaq asırdılar. Amma oyun havalarını çalmaq üçün avtomobil israfil o. Vəli Qədimov, o cür gözəl sənətkarlar oynamaz. Amma biz Habil müəllimlə, mən toylardan oxuya bilərdim. Muğam, o vaxtın təsnifləri, gözəl-gözəl. Yəni, xalq da millət o qədər pul verirdi ki, insan onu sayın bilmirdi. Elə çox vaxt böyüklərin uşaqlar götürürdü, alanlar dilini götürürdü. Yəni, çox bərəkətli pul idi. Əlbəttə, indi o pul hələ indiyə qədər yola verir bizləri, sağ olsun. Allah özü kömək olsun. Mən sehirli qutunu bağlayıram. Çox gözəl siz suallara cavab verdiniz. Zahir müəllim, bildiyimə görə gözəl bağınız var, gözəl eviniz var, balalarınıza qismət olsun, özünüzə qismət olsun, onlar üçün də nəvələr böyüdəsiniz, nəticələr böyüdəsiniz. Çünki alın tərinlə, zəhmətinizlə qazandığınız evdir, mülkdir. Amma mən istəyərdim ki, onun pərdələri kapselladan olsun. İnanın ki, kapselladan pərdəsi olmayan ev ev deyilir. Ya da gəlinlərə deyərsiniz, gəlinlərcə kapselladan. Bizə ehtiyac var, həm də siz axı bu verilişin sponsoru bulardır. Bunlar bizi xalqa bunlar bizi təqdim edir. Əgər bu musiqiçilər bura gəlib danışan sənətkarlar, əgər bu işə imza atmırlarsa, onda buna yazırlar. Amma mən birinə bir söz verirəm. Allah görəsin. İnşallah görəcəksən. İnşallah. Amma ağzı haradasa yaya, maya. İnşallah, inşallah, inşallah. Allah xeyir eləsin. Amin. Zahir müəllim, hansı bürcdənsiniz siz? Mən dolçayam. Dolça bürcü, bəh, bəh, bəh. Dolça bürcü dostluğa sadiq, ailə canlı, onun özünə fikir verən, təmizkar, necə deyim, həmişə qayda qanuna riayət eləyən, vətənpərvər, ondan sonra həmişə öndə getməyi xoşlayan, nümunə olmağı xoşlayan və darda olana əl tutan çox gözəl bürcün nümayəndəsiniz, Zahir müəllim. Ulu Tanrı sizin hamınıza yar olsun, Zahir müəllim, sizə də, balalarınıza da, bizim hamımıza da. Allah yar olsun və nəzərin bizim üstümüzdən əsdi eləməsin. Allah hər zaman qorusun bizi. Mən də bu dəvət üzə görə sizə öz dərin təşəkkürümü bildirirəm. Space komandasına, başda bizim əzizimiz, dostumuz, musiqiçilərin böyük dostu, böyük sənətkar, böyük kino rejissor, Vaqif Mustafayevə sağ ol deyək. Əlbəttə ki, televiziya elə bir şeydir ki, hamımızın evinə qonaq gəlir, hamımızı təqdim edir xalqa. Yəni, mən də bu münasibətlə bütün bu heyətə, rəhbərliyə, öz dərin sevgi, məhəbbətimi, etiramımı bildirirəm. Deyirəm, Allah hamımızı qorusun. Amin. Allah sizi də qorusun. Və mən istəyərdim ki, tamaşaçılarımıza sonda bir musiqi yenə də ərmağan eləyəsiniz. Bu, oxuduğum mahnının sözləri Hüseyin Arifə aiddir, musiqisi Ələkbər Tağıyevə və orada Şəhriyarın bir balaca qəzəlin muğamını doxmuşam. Ona da qulaq asaq. Buyurun. Buyurun.
gece yıldızlı yalaydı. Kendimi bir çıralım bir bu gece. Ay ışıklı gece yıldızlı yalaydı. Kendimi bir çıralım bir bu gece. Ne bir yarpak ne bir çiçeği solataydı. Ne inciyim yardan küsel olataydı. Ne bir yarpak ne bir çiçeği solataydı. Ne inciyim yardan küsel olaydı. Her mühnete düzerim düzerim. Sıla beni sınayar sınayar. Mehde çıksan vefasın vefasın. Onda beni kınayar kınayar. Bizi bir gün ayrı yerse sana kurban olardım. Korkuram ki deyeler çok ağlar. Günde yüz yol sana kurban olardım. Korkuram ki deyeler çok ağlar. Her mühlete düzerim düzerim. Sıla beni sınayar sınayar. Mehde çıksan vefasın vefasız. Onda beni kınayar.
çıksan vefasız. Her mehnete dözerim, dözerim. Sana beni sınayar, sınayar. Et de çıksan vefasız, vefasız. Onda beni günayar, günayar. Her mehnete dözerim, dözerim. Sana beni sınayar, sınayar. Et de çıksan vefasız, vefasız. Onda beni günayar. Bravo, bravo, bravo. Çok sağ olun. Sağ olun, var olun. Ben Zahir müəllim, size öz minnettarlığımı bildirirəm ki, etiraf verilişinin yaradıcı heyeti adından, şəxsən öz adımdan siz zəhmət çektiniz, bizim dəvətimizi qəbul etdiniz və bizim verilişimizə gəldiniz. Sağ olun, siz de zəhmət çektiniz. Bizim borcumuz. Siz de zəhmətinizi halal edin. Halal, xoşunuz olsun. Mən de zəhmətimizi halal edirəm. Bizim borcumuzu və gözəl etiraflar, xoş xatirələr, səmimi söhbətlərə görə mən sizə minnətdarlığımı bildirirəm və Allah sizi kimi sənətkarlarımızı səhnəmizdən əski eləməsin, elimizdən, obamızdan əski eləməsin. Arzu edirəm ki, o balalarınızın xeyrin bəhrin görəsiniz. Və nə əkmisizsə, onu da biçəsiz inşallah. Və siz gözəl insansınız, gözəl sənətkarsınız. Biz fəxr edirik sizinlə. Sağ olun, minnətdaram sizə. Siz mənə nə arzu edirsinizsə, mən də özümə, ailəmə, ölkəmə nə arzu edirəm sizlərə. Çox sağ olun. Millətimizə arzu edirəm. Çox sağ olun. Sağ olun. Buyurun, sağ olun.